Bax beləcə, Zemfira İsmailovanın əl işlərini daha yaxından tanış olmaq üçün hərəkət görürük burada. Demək ki, başlayıb işlər. Sabahınız xeyir olsun, gününüz mübarək olsun. Təbrik edirik sizi bu səbirli işdə. Hər şey çox gözəl səhərdir. Xatırçılıq gününüz mübarək olsun. Təşəkkür edirəm. Belə bir günün olması sizə xüsusi bir gözəllik verir, elə deyilmi? Əlbəttə ki. Sevdiyiniz sənətlə məşğul olursunuz, həmçinin bunun günü qeyd olunur və bütün Azərbaycan xalqı sizi tanıyanlar sizi təbrik edirlər ki, peşə bayramınızdır, təbrik edirik sizi. İndiyə qədər nə qədər xalça toxumusunuz? Mən özüm xalçaçı rəssamam, həm də ki, xalça toxumağı bacaram. Artıq 23 ildir bu sənətlə məşğulam. Amma neçə xalça toxumuşum yadım. 23 ildir sənətlə məşğulsunuz? Xalçaçılıqla, bəli. Sizə baxanda ardısı 20 yaş vermək olur. Necə olur 23 yaş, 23 ildir? Bu sizin sənətinizə olan sevginizdir ki, simanıza bu. Yəni, bəli. Bax, beləcə. Bizə nə toxuyacaqsınız hal-hazırda? Hal-hazırda bu suvenir Şirvan xalçasıdır. Bu onun eskizidir. Gəlin dostlarımıza biz daha yaxından xalçaların sirrindən danışaq ki, bax, gördüyünüz bu eskiz əsasında hal-hazırda Zemfira xanımın qarşısında olan xalça toxunacaq və sonda nə qədər çatdıracaq, o qədər çatdıracaq. Bəli. Əslində, çox zəhmətli işdir. Onda hər bir dama gördüyünüz zaman bir ilmədir. Onu bir-bir düyüm bağlayıb saatlarla oturmalısın 8 saat üçün gün ərzində ki müəyyən bir yer toxuyasın. Bu iş əslində nə qədər vaxt dərsiyə gələcək? Yəni efir boyunca davam edəcək əlbəttə, amma bir gün ərzində yəqin ki hazırlanır. Bütün xalçanı toxumaq üçün? Bəli, siz bu iş. Yox, heç olmaz. 3 günə toxuyub qutarmaq. O da siz bizimlə, biz gedərik, siz qalarsınız. Mən doktorlar toxuyaram. Sizin açarıq sabahlarınızı. Bəli, əziz dostlarımız, siz həmçinin xalçaçı rəssamsınız dedik. Deməli, sizin tələbələriniz var, bu sirri onlara da öyrədirsiniz. Həmçinin biz mütəmadi olaraq xalçadan danışanda, Milli Xalça Muzeyindən nümunələr təqdim edəndə, yeni məlumatlar bölüşəndə, yeni xalçalar tapılanda, Milli Xalça Muzeyinə gətiriləndə hər zaman bunu diqqətdə saxlayırıq, işıqlandırırıq və böyük məmnuniyyətlə hal-hazırda əgər xalçaçılıq günündən danışırıqsa, studiyamızın qonağını da dəvət etməyin vaxtıdır. Əlbəttə ki, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının professoru, əməkdar rəssam Məmməd Hüseynov bizimlə birlikdədir. Onu da dəvət edək, əlbəttə ki, çünki çox az vaxtı var və bizdən sonra da əlbəttə ki, radioda da qonaq olacaq Məmməd Hüseyn müəllim. Ona görə dəvət edək studiyamıza, onunla maraqlı söhbətimizə başlayaq. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Məmməd, xoş gördük sizi. Gününüz mübarək olsun, buyurun, xoş gəlmişsiniz. Harada, harada istəyirsiniz, əyləşin. Əyləşin. Xoş gördük. Necəsiz? Bayramınız mübarək olsun. Sağ olun. Ay, nə gözəl gündür bu gün. Bu bizim gündür. Özəl gündür bu gün. Və sizinlə hal-hazırda söhbətə başlayırıq. Sizinlə söhbətdən doymaq mümkün deyil. Və təbii ki, sizinlə söhbət edərkən burada xalçaçılıq məktəblərindən biz danışırıq. Mütəmadi olaraq gördüyünüz kimi məlumat veririk. Biz bir çox Abşeron xalçaçılıq məktəbindən, Şirvan xalçaçılıq məktəbindən, Quba xalçaçılıq məktəbindən və hələ qarşıda nə qədər məlumatlarımız var, verəcək. Gəlin bir balaca bizə də siz məlumat verəsiniz. Bu gün doğrudan da bizim üçün, əsasən xalça rəssamları üçün, xalça toxuyanlar üçün, xalça sevərlər üçün və ən başlıcası bu ümumilli bir bayram kimi. Bəli, əlbəttə. Tam razıyam. Çünki hər bir xalqın özünün bir onu tanıdan və onun necə deyilə baş tacı olan bir sənət növü var. Hər xalqa bu şamil olunur. Amma bizim xalqımızın baş tacı, onu tanıdan, sevdirən xalça sənətidir. Çünki xalça sənəti təkcə bir sənət növü kimi, estetik sənət növü kimi yox. Eyni zamanda bu bizim mənəvi dünyamızı, həyat tərzimizi, tariximizi, bizim kimliyimizi özündə daşıyan bir sənət. Əlbəttə, milliyimizi əks etdirir. Bəli, mən sizinlə tam razıyam, Məhməd Hüseyn müəllim. Qısaca suallar verəcək sizə, qısaca cavab alacaq. Bilirik ki, buradan sonra radio yola salacaq sizə, amma mən çatacam ki, avtomobildə sizi dinləyim. Böyük məmnuniyyətlə zövq alacaq sizin söhbətlərinizdən. Deməli, xalçanın bu ilmələri var, bu naxışları var. Bunların hər birinin özünün bir mənası var, özünün bir tarixi var. Və məsəl üçün, biz hal-hazırda xalçaya diqqət yetirəndə heç nə anlamasaq da naxışların gözəlliyini, rəngləri, gözəlliyini görsək də, siz onları oxuya bilirsiniz, elədir mi? Zaman-zaman xalça sənəti başı üç prinsiplə əmələ gəlir. Əvvəla xammal, mal olmalıdır. Yəni, qoyunçuluq olmalıdır, yun təsərrüfatı olmalıdır, əlimizdə iplər olmalıdır, əlimizdə rənglər olmalıdır, yəni boya bitkilər olmalıdır ki, biz materialı əldə edə bilək.
Ən əvvəl material bizə hələ əvvəldən daha qədimdən var idi. Başqa yerlərdə də olsa, amma bizdə əməlli başlı bu pillə-pillə inkişaf formasında idi. Qoyunçuluq, yunçuluq, bitki, boyaq təbiətimiz zənginidir çünki, əlbəttə. Və sonra gəlir nə? Üsul. Üsul nədir? O xanım ilmə vurur. O indi xovlu xalça toxuyur. İlmə də, ilmə vurma da bir texniki üsuldur. Demək olar ki, regionda, bəlkə də dünyada elə bir xalq yoxdur ki, toxuculuğun əsasən də xalçasılıq sənətinə aidanır. Həm xovlu, həm xovsuz texnikaların hamısı olmasın. Bizdə hamısı var. Azərbaycanda həm xovsuz, hətta mən deyərdim ki, dərisilik mədəniyyətindən, çünki dərini imitasiya eləmişdi qədim insanlar yavaş-yavaş xalçaya keçmək üçün. Hətta bizim elə xalçalarımız var ki, dəri üzərində oturan dərvişlər, dəri üzərində oturan sufilər və bəzi təriqətlərin sahibləri dəri üzərində elə xalçalarımız da var. Yəni, sözümün canı nədir? Üsul, birinci material üsul, rəng və ornament. Bunları bir-birindən ayırmaq mümkün deyil. Və xalçamızı əmələ gətirən bu üç prinsip, xammalla bir də dörd prinsip, bizim xalçamızı əmələ gətirir. Mən öz kəndimizi nəzərə göz önünə gətirdim. Biz Siyəzən Sadan kəndindənik və bu Siyəzəndə Sadan kəndinin özünün də xalçaçılığa böyük bir marağı olub. Məsəl üçün, mənim nənəmin toxuduğu xalçalar var idi ki, bizə deyirlər ki, bunlar ailə naxışlarıdır. Bəli, xalça sənətində ornamentin inkişafı əsasən iki istiqamətdə gedib. İki istiqamət, yəni xalqın özünün həyat tərzinə, məişətinə, onun dünya görüşünə, başına gələn hadisələrə aid olan naxışlar, bir də profesional, sonrakı dövrdə profesional rəssamların yaratdığı naxışlar. Bu naxışlar artıq çuğlaşıb, bir-birinə qarışıbdır. Yəni, bir-birinə qlaballaşıb. Məsələn, siz deyirsiniz ki, ailə məsələləri. Azərbaycanın demək olar hər güşəsində müxtəlif tayfalar yaşayır. Müxtəlif hər tayfanın da mühiti ümumi də olsa, amma hər birinin özünə məxsus xüsusiyyətləri olub. Adət ənənələri fərqlidir. Hər birinin özünün damğası olub, hər birinin özünün onqonu olub, hər birinin özünün məişətində olan nələrsə olubdur. Və eyni zamanda bunlar bir tayfadan digər tayfaya gəlin gedən olub, evlənmələr olub. Və insanlar da bu sənət, bir növ elə bir sənət olub ki, siz təsəvvür edin, xalça toxumayan qıza elçi heç düşməzdilər. Yəni, belə bir ənənə olub Azərbaycanda. Yəni, xalçasılıq sənəti artıq bir sənət idi. Qız gəlinlərin konkret olaraq bir sənət idi. Hər ailənin bacardığı sənət idi. Bu baxımdan gəlin gedən insan həlbəttə özünün gizlinlərini, özünün naxışlarını, özünə aid olan, öz məsləyinə aid olan naxışları getdiyi yerə də aparırdı. Və orada da rast gəlirdi o ailənin naxışları və çuğlaşma gedirdi. Bu baxımdan Azərbaycan xalçasını açmaq, onu dərk etmək və onun məlumatlarını, gələcək nəsillərə olan məlumatlarını açmaq o qədər asan deyil. Yəni, bu çox böyük zəhmət, araşdırma, onun daxili aləminə getmək tələb edir. Həqiqətən. Bu baxımdan xalça bizim ornamental tarix kitabımızdır. Mən yazılı ədəbiyyatı dəyişmək, ona nələrsə müdaxilə eləmək mümkündür. Amma ornamenti müdaxilə eləmək mümkündür. O dəyişəndə belə yenə məlumat daşıyır və düz məlumat daşıyır. Və tarixi üzündə yaşadı. Kodlaşma ornamental, ornament sənətində bunu rəssamlar daha yaxşı bilirlər. Rejissorumuz çox yaxşı bir şey deyir, Məhəmməd Səlim əmim. Deyir ki, gəlin gedə o xalça toxuyan Zemfira xanımın yanında dayanıb söhbət eləyək ki, mövzumuza tam uyğun olsun. Yəni, biz əyləşmişik bir az kənarda. Gedək o tərəfə və indi sualları ünvanlayacaqlar sizə. Suallarımız da var. Harada istəyirsiniz? Gəlin burada dayanaq ki, bizi kameralarda çəksin. Və əlbəttə ki, siz də qeyd etdiniz kimi, bu mürəkkəbliyi özündə daşıyan hər bir ornamenti öz tarixini əks etdirən xalçaların əbəs yerə deyil ki, UNESCO-nun artıq reprezentativ irsiyasına daxil oldu. Bəli. Və bu sahədə də görülən işlər bizi sevindirdi ki, nə yaxşı ki, biz öz xalçalarımızı inkişaf etdirə bilmişik, bütün dünyaya tanıta bilmişik və bugün Qarabağ xalçaları bütün dünyada tanınır. Bizim xalçalarımızın zənginliyi, bizə qismət olub ki, xalçalarımız dörd böyük növə bölünür. Üçüncü növ Qarabağdır. Qarabağ həm coğrafi baxımından böyük bir məkandır. Yəni, onun həm Muğanı, ta Naxçıvana qədər çox böyük bir Zəngəzur mahalı. Qarabağ, Dağlıq Qarabağ, Mil və Kürün cənub hissəsində olan bütün ərazilər, Talış dağlarına qədər, Xəzər dənizinə qədər o ərazi Qarabağ xalçasılığına aiddir.
Bu çox böyük bir coğrafi məkanı əhatə edir. Eyni zamanda burada xalçaların həm texniki baxımdan, həm ornamental, həm rəng baxımdan rəngarəngliyi də müxtəlifdir. Yəni, bu müxtəlifliyi nəyi göstərir? Müxtəlifliyi yenə də xalqın zənginliyini göstərir. Bu baxımdan bizi tanımaq istəyən digər xalqlar bizim xalçamıza baxıb valeh olurlar və bizi tanımaq üçün də düşünürlər. Məhz xalçamıza görə. Bəli, mənfur düşmənlərimiz xalçalarımızı mənimsəməkdə hər zaman davam ediblər. Yəni, təqib ediblər bizim xalçaları. Bəli. Əvvəl bizim xalçaları təqib ediblər. Niyə? Çünki orada kodlaşmış işarələri, məlumat daşıyan bizim kimliyimizə aid, bizim tariximizə aid olan işarələri mənimsəyib, sonra da torpaqlara sahib olmaq istəyiblər. Amma çox şükür ki, biz qələbə qazandıq, yəni Qarabağ bizim əlimizdədir və Qarabağ torpağımızı qayıtmışıq və həm də o demək deyil ki, biz 30 il müddətində xalça toxumadıq. 30 il müddətində biz araşdırmalar apardıq, Qarabağ xalçalarını öyrəndik və şükür Allaha ki, artıq azad xalçanı yaratdı cənab prezident. Bəli. Bu balaca bir iş deyil və bu da pillə-pillə inkişaf edəcək. Çünki xalça sənəti pillə-pillə inkişaf etmişdir və bir müddət o əsəri dağılandan sonra bir müddət bir boşluq oldu. Çünki dünya bazarında biz var idik. Dünya bazarından bəzi qüvvələr bizi kənarlaşdırdı. İndi artıq ora daxil olmaq üçün bizə deməli ağıllı işlər görmək lazımdır ki, biz yenə də Qarabağ xalçasını, Azərbaycan xalçasını dünyaya tanıdaq. Məhəmməd müəllim, saatımıza baxırıq. 25 dəqiqə işləyir. Bu deməkdir ki, sizi radio yola salmalıyıq. Çünki 5 dəqiqədən sonra sizin radioda dinləyicilər sizi izləyəcək, dinləyəcəklər. Odur ki, çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirik sizə. Çox sağ olun. Və bu xalçaçılıq sənətini bu qədər sevdiyinizə görə, ustadınıza, siz sadiq olduğunuza görə sizə təşəkkür bildiririk. Gününüzü təbrik edirik. Allahın rəhmət eləsin. Bəli. O çox böyük bir məktəb qoydu, yaradıcılıq məktəbi qoydu, elmi məktəb qoydu, baza qoydu. Məhz bugünkü gündə onun adı çəkilməliyik. Bəli, mütləq çəkilməlidir. Çünki mənə o adını çəkməsəm olmaz. Biz hər zaman ona rəhmət oxuyuruq və Lətif Kərimov xalça sənəti üçün diridir. Bəli. Çox sağ olun, gəldiniz üçün. Minnətdarım. Uğurlar diləyirik bir daha. Xoş oldu sizi görmək. Sizin kimi sənətkarla danışmaq bizə hər birimizi sevindirdi. Çox sağ olun, minnətdarım və hal-hazırda da səhər çağına davam etdiririk.